Son zamanlar demək olar ki, hər səhərimizi intihar xəbərləri ilə açırıq. Ələlxüsusda gənc yaşlarda olan xanım və bəylərin özünə qəsd hadisələri çox təəssüf ki, təəccüblənilməyəcək dərəcədə geniş vüsət alıb. Kanal 13 olaraq məhz bununla bağlı Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Görəsən insanların, əsasən də gənc yaşda olan şəxslərin intihar etməsinə səbəb nədir? Səbəb cavanların işsizliyi. İşsizliyi özlərinə nətər demək, bir yer quramırlar, evlənə bilmirlər. İndi cavanların çoxu ev, ailə qura bilmir. Onlar da cavanların nervləri yığılıbdır, dayana bilmirlər də özlərini intihar eləyirlər. Amma düzgün yol deyil o. Allah onların köməyi olsun, bir də elə fikirlərə düşməsinlər cavanlar. Bəlkə də ailə problemləri, nə bilim, uşaqlar, kasıbçılıq, vəziyyət pisidir, ona görə. Cəmağa çətinliyi ilə dolanır, yəqin, ola bilsin budur. Ailə problemləri çoxsunda yəqin. Yəni, əslində olmaz da günahdır, yəni çox böyük günahdır intihar etmək. Yəni, cəhənnəm əhlidir. Yəni, intihar eləmək olmaz. Haramdır. Nə bilim, Allah da Allah kömək olsun hamıya vəziyyət çətinliyinə görə. Darda qalmasın eşqim, nə deyə bilərəm onu. Cavan xanımlar, cavan bəylər intihar edir. Sizcə buna səbəb nədir? İntihar ona görə açlıqdandır. Dolanmaq olmur. Dolanmaq olmur. Mən özüm bəyəq dedim, mən 20 yanvar qaçıyım. Yəni dedim, dolanmaq olmur. 100 maz, 110 maz pensiyam. Artırmağı yoxdur bunların. Məsələn ki, hər şey bir Allahın əlindədir. Allah təala deyir, səndən hərəkət, məndən bərəkət. Mən bəyəq dedim, yenə deyirəm. İndiki həkimlərə etibar yoxdur. Mənə hərbi həkim dirildi. Çox şeylər var. Yəni ki, burada məsələn təkcə deyək ki, bizim milli mentalitet, nə bilim nə bunlar deyil. Yəni çox vaxt ailələri qınayırlar ki, biz. Yəni mən də elə düşünürəm ki, hamı intihar eləmir. Hər intiharın da özünün səbəbləri var. Yəni ki, bir ailədə mühafizəkar ailə bizim ailə tipimizdir əslində. Yəni ki, bizdə insanlar daha çox mühafizəkar yanaşır öz. Yəni ki, milli mentalitet qorumaq, yəni ki, onları hər şeydən qorumaq. Yəni bu da onları hardasa da öz yəni ki, cəmiyyətdən kənarlaşmasına, istədikləri kimi ata tərəfindən, ana tərəfindən, qardaş tərəfindən, nişanlı tərəfindən. Yəni ki, ən çox da qadınlarda olur. Təkcə oğlan ki, belə analiz edəndə ən çox intiharlar qadınlarda olur, amma yəni mən onu demək istəyirəm ki, burada yəni təkcə bu ailə faktoruna əsas götürmək yox. Yəni gənclərin özlərini bu cəmiyyətdə, bizim cəmiyyətimizdə reallaşdıra bilməmələri, yəni ümumi götürəndə mən belə götürürəm, həyat tərzinin sıxıntılı olması, əmək haqqının aşağı olması, iş yerlərinin olmaması, yəni bunlar da təsir göstərə bilər. Amma son ili götürürsünüz, pandemiyanın təsiri də deyə bilərsiniz. Yəni insanlar daha çox evə qapalı vəziyyətdə yaşayırlar, daha tədrici olunurlar. Yəni o da üzərinə gələ bilər, psixoloji, baskı və s. Bunlar da ola bilərlər. Mən belə fikirləşirəm, amma valideynlər daha diqqətli olmalıdırlar. Əgər bu 18 yaşına qədərdirsə də, valideynlər uşaqlarını o qədər də sıxmamalıdırlar, evlatlarını. Onlara daha yaxın olmalıdırlar. Və buna görə də valideynləri maarifləndirmək üçün verilişlər, mətbuat, yəni çox şey olmalıdır ki, valideynlər maariflənsinlər bu istiqamət. Buna səbəb? Kasıbçılıq, yoxsulluq, işsizlik, budur, başqa səbəb mən görmürəm. Evdəkilər sıxara bilər, yəni, nətər deyim, 17 yaşda yaşda psixologiya bir də sıxır da adamın, qanını aynayan vaxt olur, yəni sıxıcı vaxt olur, ona görə. Nətər deyim, bəlkə evdəkə bir söz deyir, o sözü başqa cürə başa düşürdü, amma 20 yaşında icadın olsa, sözü başqa cürə olar. Nədim də ondan artıq. Bəs ətrafınızda gənclər, məsəl üçün, nədən sıxıla bilirlər? Nədən sıxıl ola, bax siz yaşda olan gənclər? Birisi sevgidən olur, birisi evdən olur, birisi nə bilim çöldən alır, belə şeylər olur da. Ya o şeydə intihar çıxışı olub mu da? Bizim bir dənə uşaq olub da əskərliyə görə intihar edibdir, Ramanda. Nə olsun, amma nədir daha? İntiharların sayı getdikcə həm çoxalır, həm də intihar yaşı cavanlaşır. Sizcə buna səbəb nə ola bilər? Bunu birinci ailədir, ailədədə çox şeylər var, ailədən çox şey asıldı intihar. İkincisi, cavan qızlar ki, ərə verir valideynləri və yaxud da oğlun evlənirsə, o valideynlər çox zəhər. Əgər sənin oğlun bir ailəni saxlaya bilməyəcəksə, xalqın qızını bədbaxt eləməyə dəyməz. Mən elə fikirləşirəm. İkinci qalanıdır, işsizlik çox artıqdır, işsizliklə əlaqədərdir və yaxud da ona istədiyi
hörməti öz yoldaşına, öz qadınına eləyə bilmir. Bundan intihar eləyə bilir. Və hətta qadın görür ki, onun həyat yoldaşı özünə buna qarşı məhəbbəti azdır. Və hətta nələr, nələr, çox şeylər var da. Ona görə də intihar eləyir. Məcbur olub intihara gedir. Məsələn, biz Sovet hökumətinin vaxtında hamı işləyirdi, hamı pul qazanırdı, hamı məsələn müəlliməsiz işləyirdi qadınların, məsələn hər bir işdə müəllim, müəllimə də vardı, bağçada işləyənlər də vardı, dükanda işləyənlər də vardı. Məsələn, onlar heç bir şeyə yox idi də, məsələn, bir çətinliklər yox idi. İndi çox çətinliklər əmələ gəldi. Məcburiyyət qarşısında nəsə, hansısa yola düşür və ya hansısa özün intihar edir. Budur. Niyə insan intihar eləsin ki? Çünki intihar eləmək günahdır. Yəni, ona görə mən bir səbəb axtarmıram. Yəni, intihar eləmək düzgündür. Yəni, nə olur olsun, həyatla ayaqlaşmaq lazımdır. Yəni, bir barəcə səbəbdən görə gedim, özümə asım, ya pəncərədən tullayım, intihar eləyim, o düzgündür. Həyatla mübarizə aparmaq lazımdır. Yəni, bir dənə çətinliyə düşdüm, onu çıxmaq, o vəziyyətdən çıxmaq üçün intihar eləmək yəni, düzgündür. Nə bilim, vəziyyətdən asılı. Neynəsin, nə bezirlər də yaddan. Nədən bezir gəlir? Nə bilim, nə də, hər öz ağlı ilə, bilmin ama. Deməli, yaşaya bilmir bu adam. Eşdirsən, asan yol bunu seçsin özünə ki, gedim özümü öldürüm. Abi, bədə vaxt, bu işıqlı dünyadan, deyir, günəşlə əlləşən, aynə əlləşən. Günəşlə çarpışan, aynə əlləşən, işıqlı dünyadan necə əl çəkim mən? Gedib açım özüm, elə şey olar, bu ağırlar yoxdurlar. Belə gəncləri ıslah eləmək, yürcədmək, başa salmaq, təbliğ eləmək lazımdır ki, bala, ümumiyyətcə gəncləri yaxşı yola dəvət eləmək lazımdır. Yaşlı adamlar onlara elə darışmalıdır ki, adam çətinliyə düşər ha, orada da dözər, çətinliyə olur, bir asan yolu da olar.